Şuşa şəhərindən ilhamlanaraq yaradıcı reseplə yeni yemək hazırlanıb. Dünya Kulinariya Təşkilatları Assosiasiyasının prezidenti Thomas Kugler həmin yeməyi Şuşalı adlandırıb. Qonağın səfəri barədə təfərrüatlar növbəti sujetdə. Mədəniyyət paytaxtımız Şuşanın qonağı bu dəfə Dünya Kulinariya Təşkilatları Assosiasiyasının World Chefs'in prezidenti Thomas Kugler oldu. Dünyaca məşhur aşbaz Thomas Kugler'in Şuşada hazırladığı təyamları görürsünüz və bizim də bu təyamlardan dadmaq şansımız oldu. Çox dadlıdır. Səfərin təşkilində məqsəd qonağı Şuşa şəhərinin tarixi məkanları, əsrarəngiz təbiəti, eləcə də Qarabağın mətbəx nümunələri ilə yaxından tanış etməkdir. Şuşa çok süper. Adamlar iyi. Arkadaşın da güzel. Bütün köy, vilaj süper. Oradan çok kültür buradan var. Eski kültür, eski history. Oradan Azerbaycanlı adamlar şu anda geliyor istiyor. Tatil yapıyor. Her zaman hoş geldin buradan. Oradan güzel. Yayla da var, su var, kar var. Hepsi de var. Səfərin məqsədi həm də kulinariya standartlarını təkmilləşdirilməsi istiqamətində Azərbaycanla əməkdaşlığı gücləndirmək, ölkəmizdə qastroturizmin inkişafı ilə bağlı müzakirələr aparmaqdan ibarətdir. Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması üçün bu tip insanların sırf öz iradələrində, yəni heç kimə heç yerə məcbur edib gətirmirlər təbii ki, öz iradələrində buraya gəlməsi və şəkillər paylaşması, öz dostları ilə paylaşması, öz belə deyək də işlərində, çünki biz cənab Kuglerlə tək onun rəhbərliyi etdiyi assosiasiya deyil, onun özü ilə bir şəxsiyyət olaraq əməkdaşlığı uzun müddətli görürük və hal-hazırda onların üzərində iş gedir. World Chefs'in prezidenti Şuşanın gəzməli görməli yerlərində oldu.